14 saylı ərazi vergiləri idarəsinin kurasiyasında olan Qazax, Axstafa, Tovuz, Şəmkir və Gədəbəy rayonlarından olan sahibkarlar vergilər məcəlləsinə son dəyişikliklərlə bağlı maarifləndiriliblər. Şəmkirdə keçirilən görüşdə vergilər nazirinin müavini sahib Ələkbərov vurğulayıb ki, dəyişikliklərin əsas məqsədi ölkədə kiçik və orta biznesin inkişafına daha əlverişli şərait yaradılması, vergi yükünün azaldılmasıdır. Həmçinin vergi orqanları və sahibkarlıq subyektləri arasında qarşılıqlı etimadın səviyyəsini yüksəldilməsi, dürüst və şəffaf vergi uçotu aparılması da qarşıya qoyulan hədəflərdəndir. Görüşdə nağdsız hesablaşmalar haqqında qanunun tələblərindən irəli gələn məsələlərin ətraflı izahı verilib, bu dəyişikliklərin mahiyyəti barədə vergi ödəyiciləri məlumatlandırılıblar. Qarşılıqlı müzakirələrdə davam edən tədbir sahibkarların rahat edən məsələlərlə bağlı müraciətlərlə də keçirilib. Böyük imkanlar var, böyük dəyişikliklər var. Bu dəyişikliklər mən elə hesab edirəm bütün sahibkarların hamısına xeyirdir. Və gələcəkdə biz də işimizi ona uyğun qurmağa çalışırıq və eyni zamanda bugünkü yığıncaqda bilmədiklərimiz, sualları aydınlaşırdı. Bir yerdə müzakirə elədik. Uzun müddətdir Şəmkir rayonunda sahibkarlıqla məşğuluq. Vergi məcəlləsində edilən dəyişikliklər bizi qane edir.